Görüntü 4 saylı cəza çəkmə müəssisəsindəndir. Hər il olduğu kimi bu ildə qadın məhkumlar 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə diqqətdən kənarda qalmadı. Ədliyyə Nazirliyinin təşəbbüsü ilə onlara kosmetoloji xidmət göstərildi. Əhval ruhiyyələrini isə öz dillərindən eşidək. Gözəl bayramlar gəlir, 8 mart qadınlar bayramıdır. Təşəkkür edərəm, gəldilər qızlar, kosmetologlar bizə kömək eləyirlər. Mənə deyirlər, mən hələ cavanam, qocalmamışam, gözəl qalmışam. Amma mən özüm elə fikirləşmirəm. İlk dəfədir ki, mənə 12-ci ildə belə məni deyirlər, gözəlləşdirəcəklər inşallah. Sağ olsunlar, hər il bayrama yaxın gəlirlər, köməkli eləyirlər, gözəlləşdirirlər. Razıyıq, çox razıyıq. Qoymurlar ki, bizim nəsə ürəyimiz qırılsın. Ürəyimiz açırlar, bayramlarda hər il, nə bayramı, bayramdan da əlavə, hər vaxtı bizim nəyə ehtiyacımız olubsa, onu bizdən əsiri gəlməyiblər. Yardımın göstərilməsində əməyi olan həkim Sevinç Abdullayevanın sözlərinə görə, həmin şəxslər məhkum olsalar da hər şeydən əvvəl xanımdılar. Hər il kimi gəlirik xanımların yanına və yardım göstəririk. Artıq 5-6 ildir biz gəlirik bu müəssisəyə və xanımlara balaca bir bayram hədiyə edirik. Bizə fərqi yoxdur. Bu xanımlar nəyəsə görə buradadılar və məhkumdular. Bizim üçün ilk öncə biz həkimlər üçün onlar xanımdılar. 8 mart qabağı, bayram qabağı, Novruz bayramı qabağı biz bu müəssisəyə gəlmişik və əlimizdən nə gəlir? Əlimizdən gəlir balaca bir xoşbəxtlik hədiyə etməyə, yəni gözəllik bəxş etməyə bu xanımlara. Qeyd edək ki, hazırda 4 saylı cəza çəkmə müəssisəsində 286 qadın məhkum var.